إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجز كتابنا أخماغ دوامت تيريك صلاة الجماعة Cemaat namazı hükmüha Cemaat namazının hükmü Salatul cemaati <Sessizlik> farz aynen alal rijal illa min uzrin Üzürlü halların istisna olmaqla cemaat namazı fərdi şəkildə hər bir namaz qılanə vacibdir. Ana bihurayra ta enne Rasulullah sallallahu alayhi ve sellem qal veli <Sessizlik> nefsi bi yedihi laqad hamamtu an amura bi hata bin fiyhatba ثم آمر بالصلاة فيؤذن لها ثم آمر رجلا فيؤم الناس ثم اخالف الى رجال فأحرق عليهم بيوتهم والذي نفسي بيده لو يعلم احدهم انه يجد عرقا سمينا او مرماتين حسنتين لشهد لشهد العشاء. Əbura rədiəllahu anhu peyğəmbərin sallallahu alayhi və səlləm belə dediyini rivayet edir. Nəfsim əlində olanı and olsun, istəyirəm bir nəfərə odun toplamağı, sonra əzan verib cemaati namaza çağırmağı əmr edim. Sonra öz yerimə bir nəfəri imam təyin edib gedib bəzi kişilərin evlərini yandırım. Nəfsim əlində olanı and olsun ki, əgər onlardan bir namaza gəlməklə ətli sümük və ya yaxşı heyvan dırnağı əldə edəcəyini bilsəydi işa namazını cemaatla qılardı. Əgər onlardan biri namaza gəlməklə ətli sümük və ya yaxşı heyvan dırnağı əldə edəcəyini bilsəydi işa namazını cemaatla qılardı. وعن ابي هريره قال اتى النبي صلى الله عليه وسلم رجل اعمى فقال يا رسول الله انه ليس لي قائد يقودني الى المسجد فسال رسول الله صلى الله عليه وسلم ان يرخص له فيصلي في بيته فرخص له فلما ولى دعاه فقال هل تسمع النداء بالصلاه فقال نعم قال فأجب Abura radiyallahu deyir ki, bir nəfər kör kişi Peyğəmbərin sallallahu alayhi və sallamının yanına gəlib: "Ey Allahın elçisi, məni məscidə gətirən bir kimsəm yoxdur." deyib namazı evində qılmaq üçün Peyğəmbərdən sallallahu alayhi və sallamdan rüxsət istədi. Peyğəmbər sallallahu alayhi və sallam da ona icazə verdi. Kişi üzünü çevirib getmək istədikdə Peyğəmbər sallallahu alayhi və sellem onu çağırıb: "Sən əzanı eşidirsənmi?" deyə soruşdu. Kişi: "Bəli" deyə cavab verdi. Peyğəmbər sallallahu alayhi və sellem dedi ki: "Onunda çağırışa cavab ver." Və Əbdullah qald: "Mən sərehü an yelqa Allah gadan müsliman fəli yuhafiz alə hؤla'i səlavat heyth yunada bihinn." فان الله شرع لنبيكم صلى الله عليه وسلم سنن الهدى وانهن من سنن الهدى ولو انكم صليتم في بيوتكم كما يصلي هذا المتخل في بيته لتركتم سنه نبيكم ولو تركتم سنه نبيكم لضللتم وما من رجل يتطهر فيحسن الطهور ثم يعمد الى مسجد من هذه المساجد الا كتب الله له بكل خطوه يخطوها حسنه ويرفعه بها درجه ويحط عنه بها سيئه ولقد رايتنا وما يتخلف عنها الا منافق معلوم النفاق ولقد كان الرجل يؤتى به يهادى بين الرجلين حتى يقام في الصف Abdullah Radiyallahu an deyir ki, kimsə bax Allahın qarşısında müsəlman kimi çıxmaq istəyirsə, çağırılan bu 5 vaxt namaza davamiyyətli olsun. Allah peyğəmbərimizi sallallahu alayhi ve sellem üçün hidayət yolu qoymuşdur. Cemaat namazları da hidayət yollarındandır. Əgər sizdə namazları müxalif çıxan bu adam kimi evinizdə gılsanız, yəni geridə qalıp evində oturan kimi evinizdə gılsanız, peyğəmbərinizin sallallahu alayhi və sallam yolunu tərk etmiş olarsınız. Peyğəmbərinizin sallallahu alayhi və sallamın yolunu tərk etdikdə, tərk etdikdə isə yolunuza azarsınız. Əgər kimsə öz evində gözəl şəkildə dəstəmaz alıb sonra bu məscidlərdən birinə üz tutarsa Allah onun atdığı hər addıma səwab yazar, dərəcəsini qaldıra və günahını bağışlar. Bizim vaxtımızda yalnız iki üzlülüyü ilə tanınan münafıqlar cemaat namazından yayınardılar. Hətta ayaq üstə dayana bilməyən kimsə namaza gələr və iki nəfərin arasına daxil olub onlara söykənərək səftdə dayanardı. İbn Abbas Radiyallahu anhumdan gələn rivayətdə Peyğəmbər sallallahu alayhi ve sellem deyir ki: "Mən semian nidaa fa lam yatehi fe la salata lahu illa min udhrin." Kim əzanı eşidib üzürlü olmadan cemaat namazına gəlməzsə, onun namazı naqis olar. وعن ابي الدرداء قال سمعت رسول الله صلى الله عليه وسلم يقول: ما من ثلاثة في قرية ولا بدو لا تقام في لا تقام فيهم الصلاة الا قد استحوذ عليهم الشيطان، فعليك بالجماعة فانما يأكل الذئب القاصية، قال زائدة قال السايب يعني بالجماعة الصلاة في الجماعة. Abu Durda radiyallahu anhu-dan gələn rivayətte deyir ki: Peyğəmbər sallallahu alayhi və sallamın belə dediyini eşitdim. Bir kənddə və ya çöldə, səhrada 3 nəfər olub da onlar cemaat namazı qılmazlarsa, şeytan onları öz hökmü altına alır. Və buna görə cemaatla ol, yəni cemaat namazı qıl, çünki Qoyun e, canavar sürüdən ayrılan qoyunu yeyər. Zəirə deyir ki, sahib belə demişdir, nəzərdə tutulan cemaat dildiyi zaman e, namazı cemaatlıqla qılmaqdır. Yəni kim cemaatlıqla qılmazsa şeytan onu öz hökmü altına alır. Cemaat namazının hükmü fezleti hakkında İbn-i Umar radiyallahu anhümeden gelir. Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Salatul cemaati tafdulu salatul fezli bi 27 ve Cemaat namazı tek kılınan namazdan 27 derece üstündür. Ve an ebi hurayte gale gale Resulullahi sallallahu aleyhi ve sellem salatul raculi fil cemaati tudaffu. على صلاه في بيتي وفي سوقه خمسا وعشرين ضعفا وذلك انه اذا توضا فاحسن الوضوء ثم خرج الى المسجد لا يخرجه الا الصلاه لم يخطو خطوه الا رفعت له بها درجه وحط عنه بها خطيئه فاذا صلى لم تزل الملائكه تصلي عليه ما دام في مصلاه اللهم صل عليه اللهم ارحمه ولا يزال احدكم في صلاه ما انتظر الصلاه Əbū Hurayra rədiəllahu anhu Peyğəmbərin sallallahu alayhi və sallam belə dediyini rivayet edir. Kişinin cemaat ilə qıldığı namaz evində və ya bazarda qıldığı namazdan 25 dəfə üstündür. Demək kimsə gözəl şəkildə dəstəmaz alır, sonra yalnız namaza getmək məqsədi ilə evindən çıxıb məscidə gedərsə atdığı hər addıma bir dərəcə yüksələr, bir günahı bağışlanar. O namaz qıldığı müddətdə mələklər də onun üçün dua edər və və dəyərlər. Ey Allahım, ona xeyir bərəkət ver və onu bağışla. Siz namazı gözlədiyiniz müddətdə namazda olmuş kimi sayılırsınız. وعن ابي هريره عن النبي صلى الله عليه وسلم قال من غدا الى المسجد وراح اعد الله له نزله من الجنه كلما غدا او راح ابي هريره رضي الله عنه peygamberin sallallahu alayhi ve sellem böyle dediğini rivayet edir Kim mescide gedib qayidarsa Allah onun için cənnətdə ziyafət qorar hər dəfə gedib gəldikdə bu təkrarlanar Və ya hut burda qədəs səhər, axşam, rəhə isə axşam getməyinə aiddir. Kimsə hər məscidə gedərsə və axşam məscidə gedərsə Allah Taala hər gedişində ona cənnətdə ziyafət hazırlayır. Häl təşəddün isə ul-cemaa qadınlar cemaat <laughs> namazına getməlidirlərmi? Yəni iştirak edə bilərlərmi? Ya <laughs> uzul nisə xuruc eləlməz cəmeci və şuhudul cəmaəti bəşrtd an yətənnəb nəmə yəsirə əşəvə və yədu ilə fitnə minə zəinə və tib. Qadınlar şəhvət oyandıran və fitnəyə səbəb olan bərbəzək və ətrlərdən istifadə etmək şərti ilə məscidə gedib cəmaət namazında iştirak edə bilərlər. An İbn Ömran Umar an-Nəbi sallallahu alayhi ve sellem qald: "La təmna'u nisa'akum al-masacið wa buyutuhunna khayrun lehunna." Abu Hurere rəziyallahu anhu Peyğəmbərin sallallahu alayhi ve sellemin İbn Ömran rəziyallahu anhu dan bir rivayətdə deyir ki, "Qadınlarınızı məscidə getməyə qadağan etməyin, lakin evləri onlar üçün daha xeyirlidir." وعن أبي هريرة قال قال رسول الله صلى الله عليه وسلم أيما امراة أصابت بخورا فلا تشهدنا معنا العشاء الآخرة أبو هريرة رضي الله عنه قال رواية في غنبر صلى الله عليه وسلم بلبر مشتور أتربو ران غادلر بزملا إشانا مزنقل مصللر. وعن أن النبي صلى الله عليه وسلم قال لا تمنعوا إماء الله مساجد الله ولكن ليخرجن وهن تثيلات Yenə Əb Hüreyra radiyallahu anhu-dan gələn rəvayətdə Peyğəmbər sallallahu alayhi və sallam belə buyurmuşdur: "Allahın qadın bəndələrini Allahın evlərinə getməyi qadağan etməyin. Qoyun getsinlər, amma ətirlənməsinlər." Buyutu hunna khayrun lahunna. Evləri onlar üçün daha xeyirlidir. Al-mar'atu wa injaz laha al-khuruj ila al-masjidi illa anna salataha fi baytiha afdalu. Qadinu məscidə getməsinə icazə var, lakin namazını evində qılması daha yaxşıdır. An أم حميد الساعدية أنها جاءت إلى رسول الله صلى الله عليه وسلم فقالت يا رسول الله إني أحب الصلاة معك فقال صلى الله عليه وسلم: قد علمت أنك تحبين الصلاة معي وصلاتك في بيتك خير لك من صلاتك في حجرتك وصلاتك في حجرتك خير لك من صلاتك في دارك وصلاتك في دارك خير لك min salatiki fi masjidik qawmik wa salatuki fi masjidik qawmik khayrun laki min salatiki fi masjidim ummu humayd al-sa'idiyya radiyallahu anha dan ila riwayat ta peyğamberin sallallahu alayhi ve sellem yanına gəlir ve deyir ey Allah'ın elçisi mən səninlə namaz qılınmağı xoşlayıram yəni cemaat namazını peyğəmbər sallallahu alayhi ve sellem ona belə deyir. Bilirəm sən mənimlə namaz qılmaq xoşlayırsan, amma evində namaz qılmağın otağında ə, namaz qılmağından daha xeyirlidir. Otağında namaz qılmağın isə həyatında namaz qılmağından daha xeyirlidir. Həyatında namaz qılmağın öz tayvanın məscidində namaz qılmağından daha xeyirlidir. Öz qömrünün məscidində namaz qılmağın Mənim məscidimdə namaz qılmaqından daha xeyirlidir. Ədəbül məsyi ilə məscidi, məscidə getməyin ədəb qaydaları. Anabi qatə tədə qal, beynamə nahnu nusalli ma'an-nabiy sallallahu alayhi və sallam, iz semi'a jalbata rijalin fəlamma ṣalla Qal ma şanukum qal istəcəlnə ilə səlat. Qal fə la təfəlu izə ətətumə səlat fə əleykumə bis səkinə fə mə ədrəftum fə səllu mə fətəkum fə ətəmu. Əbu Qatəd rədiyallan deyir ki biz peyğəmbərlə sallallahu əleyhi və səlləmlə namaz qılırdıq. Bu vaxt kişilərin haykünü eşittdi. Namazını bitirdikdən sonra üzünü onlara tutub dedi. Nə olub onlar dedilər biz namaza tələsirdik. Peygamber sallallahu aleyhi ve sellem dedi: Bir daha böyle etmeyin. Namaza geldiğiniz zaman temkinli olun. yetiştiğiniz rükûatları kılın, itirilen rükûatları ise tamamlayın. Ve anabi hurayra tanin nebi sallallahu aleyhi ve sellem qala: İza semi'tumul ikamete fahmşû ila's salati ve aleykum bis sakineti ve'l vakar. وَلَا تُسْرِعُوا فَمَا أَدْرَكْتُمْ فصل وَمَا فَاتَكُمْ فَأَتِمُّوا Ebu Hureyre radiyallahu anh'udan gelen rivayette peygamber sallallahu aleyhi ve sellem böyle buyurur. İkamene içtiğiniz zaman hayküyü kaldırmadan temkinle namaza gidin. Telesmeyin. E, yetiştiğiniz rükâtları kılın, itirdiğiniz rükâtları ise tamamlayın. Anka'b ibn Ucrata enne Resulallah sallallahu aleyhi ve selleme kal. İzâ tevadda ehadukum fe ehsene vudû ثُمَّ خَرَجَ عَامِدًا إِلَى الْمَسْجِدِ فَلَا يُشَبِّكَنَّ بَيْنَ أَصَابِعِهِ فَإِنَّهُ فِي الصَّلَاةِ كَعْبُ بْنُ عُجْرَةَ رَضِيَ اللَّهُ عَنْهُ فَيَغَمْبِرُ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ بَلَى دِيدِينَ رِوَايَةً EDİR BİRİNİZ GÖZEL ŞEKİLDE DESTAMAZ ALARAK EVİNDEN ÇIKIP MƏSCİDƏ GƏDƏRSƏ ƏL BARMAQLARINI BİR-BİRİNƏ keçir KEÇİRİLMİŞ HALDA TUTMASIN ÇÜNKÜ O NƏMƏZDADIR namazda artıq namaz niyyəti ilə çıxıbsa namazdakı kimi sayılır. Me yaqulu ila xaraca min beytihim. Evdən çıxıb məscidə gedərkən nə deyilən dua? أنا ناس قال قال رسول الله صلى الله عليه وسلم من قال يعني إذا خرج من بيتي بسم الله توكلت على الله ولا حول ولا قوة إلا بالله يقال له هديت وكفيت ووقيت وتنح عنه الشيطان أنس رضي الله عنه غنبر صلى الله عليه وسلم بلي دين كم Evden çıkarken bu بسم الله توكلت على الله ولا حول ولا قوة إلا بالله Allahın adı ilə çıxıram artıq. Allah təvəkkül etdim. Həqiqətən Allahdan başqa qüdrət və quvvət sahibi yoxdur deyərsə, ona belə cavab verirlərsən, artıq hidayətə qoşdun, işlərində müvəffəq oldun, şərtdən qorundun. Beləliklə şeytan ondan uzaq olar. وعن ابن عباس أنه رقد عند رسول الله صلى الله عليه وسلم فوصف صلاته بالليل ثم قال فأذن المؤذن فخرج إلى الصلاة وهو يقول ابن عباس رضي الله عنه bir في صلى الله عليه وسلم yanında yattığını دير o صلى الله عليه وسلم gece namazını vesvedir ve sonra deyir muazzin azam verdi Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözləri deyə də namaz qılmaq üçün evindən çıxdı. Allahumme cəal fi qalbi nuran və fi lisanin nuran və cəal fi sam'in nuran və cəal fi basrin nuran və cəal min xalfi nuran və min əmami nuran və cəal min fawqi nuran və min tahti nuran. Allahumme a'tini nuran. Allahım, qəlbimi və dilimi, qulağımı və gözümü nurlu et. ما يقول عند المسجد؟ مسجدا ما يقول عند دخول المسجد؟ مسجدا داخل كان إذ عن عبد الله بن عمرو بن عاص عن النبي صلى الله عليه وسلم انه كان اذا دخل المسجد قال: أعوذ بالله العظيم وبوجهه الكريم وسلطانه القديم من الشيطان الرجيم. Amdo ney men amil me'as Peygamber sallallahu aleyhi ve sellemden rivayet eder ki mescide girdiyi zaman bu duanı oxuyar: "E'udhu billahi'l azim ve bi vecihi'l kerim ve sultani'l kadim min'ish-şeytanir racim." Lanetlenmiş şeytandan uca Allah'a onun kerametli yüzünə və əzəli hökmdarlığına sığınıram. وعن فاطمة بنت رسول الله صلى الله عليه وسلم قالت: كان رسول الله صلى الله عليه وسلم اذا دخل المسجد يقول بسم الله والسلام على رسول الله، اللهم اغفر لي ذنوبي وافتح لي ابواب رحمتك. بيغنبار صلى الله عليه وسلم قصفها اعتماد صلى الله عليه وسلم مسجدك ذي زمان بلد بسم الله والصلاة والسلام على رسول الله Allahumma ğfirli ğunubi wa iftah li ebvabe rahmetik. Allah'ın adıyla salavat ve selam Allah'ın Resuluna olsun. Allahum men gunahlarni bağışla, mənə rəhmetinin qapılarını aç. Ve iza haraca qal, daha sonra Fatime deyir ki, məsciddən çıxdıqda isə belə deyərdi. Bismillah ve selamü alâ resulillah, Allahum ğfirli ğunubi wa iftah li ebvabe fadlik. Değer Allah'ın adı ilə salavat və salam Allah'ın rasuluna olsun. Allahu mənim günahlarımı bağışla, mənə fəzilət, lütf qapılarını aç. Tahiyyatul mescid. Tahiyyatul mescid. Namazı Məscidə salam namazı. Fe ira dakhala al-masjidi wajiba alay an yusalli rak'atayn qabla an yajlisa. Fa an Abi Qatada taqala qala an-nabiy sallallahu alayhi wa sallam: "Ida dakhala ahadukum al-masjida fela yajlisa hatta yusalli rak'atayn." Məscidə daxil olub oturmadan öncə 2 rükat namaz qılmaq vacibdir. <laughs> أبو قتاده بيغامبان صلى الله عليه وسلم بلددين روايتدير. بالنسبه سيدنا أخ الأولدوكتاي كيركات نمص قل ما سن وإنما قلت بالوجوب لظاهر الأمر الذي ليس هناك من القرائن ما يصرفه عن ظاهره إلا حديث طلحه ابن عبيد الله أن أعرابيا جاء إلى رسول الله صلى الله عليه وسلم ثائر الرأس فقال يا رسول الله أخبرني ماذا فرض الله علي من الصلاة قال الصلوات الخمس. illa an tatba'a shay'an. Tahiyyət namazının qılınması haqqında deyilən əmr zahirən onun vacibliyini bildirdiyi üçün mən də bu fikri qeyd etdim. Bu əmri zahiri mənanədən başqa mənaya keçirməyə heç bir əsas yoxdur. Yalnız Dalhay ibn Uqeydullahın hədisi buna əsas ola bilər. Rəvayətdə deyilir ki, ə, saçları pırtlaşıq bir nəfər bədəvi peyğəmbərin sallallahu alayhi ve sellem yanına gəldi və dedi ey Allahın elçisi Allahın mənə fərz buyurduğu namazları mənə deyə peyğəmbər sallallahu alayhi ve sellem dedi fərz buyrululan 5 vaxt namazdır amma özün istəsən əlavə nafilə namazları qıla bilərsən və fi ja'l hadis tani ala adam wucubi ma zikra النظر عندي لان ما وقع في مبادئ التعاليم لا يصح التعلق به في صرف ما ورد بعده والا لازم قصر واجبات الشريعه باسر على الخمس المذكوره وانه خرق للاجماع وابطال لجمهور الشريعه فالحق انه يؤخذ بالدليل المتاخر اذا ورد موردا صحيحا ويعمل بما يقتضيه من وجوب او ندب او نحوهما وفي المساله خلاف وهذا ارجح القولين Fikrimce tahiyet namazının vacib olmamasına dair bu hadisi esas götürme bir kadar müammalıdır. Çünkü e, ibtidai talim zamanı değilenler ondan sonra değilenlere təsir etmemelidir. Yani şeriatın Yəni ilk başlanğıcında deyilənlər, sonra deyilənləri təsir etməməlidir. Əgər belə olsaydı, onda şəriətin vacib buyurduğu bütün əməlləri kənara qoyub yalnız 5 vaxt namazla kifayətlənmək olardı. Ə, amma bu müsəlmanların vahid düşüncəsinə ziddir. Bu şəriətin əksər hissəsini ləğv etməkdir ən doğru fikir. Valid olan sonuncu səhidə əsaslanmaq, həm dəlillə əsasən deyilən vacibə və müstəhabə amal etməkdir. Məsələ ətrafında Fikr ayrılığı olsa da iki râydan daha üstün olanı budur. Ve yu'akkidu'l-vucûbe en-nebiyye sallallahu aleyhi ve sellem emere biha ve in kâne'l-imâmu yaḫṭub. Həmçinin bu namazın vacib olmasını təkid edən məqam peyğəmbər sallallahu aleyhi ve sellem bu namazı hətta imam xutbə verən zaman əmr etməsidir. An Cabir ibn Abdullah قال جاء رجل والنبي صلى الله عليه وسلم يخطب الناس يوم فقال يا فلان قال لا قال قم Cabir ibn Abdullah radıyallahu anh diyor ki Peygamber sallallahu aleyhi ve sellem cuma günü cemaate hutbe veren vakt bir nefer kişi geldi ve Peygamber sallallahu aleyhi ve sellem ondan ey falan kes namaz kıldın mı diye soruştu. Kişi dedi hayır. Peygamber sallallahu aleyhi ve sellem ona dur namaz kıl diyerek emretti. فلو كانت التحية تترك في حال من الأحوال لتركت الآن لأنه قعد وهي مشروعة قبل القعود ولأنه كان يجهل حكمها ولأن النبي صلى الله عليه وسلم قطع خطبته وكلمه وأمره أن يصلي التحية فلولا شدة الاهتمام بالتحية في جميع الأوقات لما اهتم عليه السلام هذا الاهتمام Əyət-eyyət namazı hər hansı bir halda tərk olunması icazəli olsaydı bu halda, yəni xutbə verilən halda tərk olunardı. Çünki o oturmuşdu artıq. Vəhya məşruə qabləl-qəud. Və eyni zamanda da o hökmünü bilmirdi. Peyğəmbər sallallahu alayhi ve sellem xutbətinin xutbəsini kəsərək onunla danışır və ona təhiyyət namazını qılmağı əmr edir. Əgər təhiyyət namazı bu dərəcədə şiddətli olmasaydı, bütün vaxtlarda Peyğəmbər sallallahu alayhi ve sellem buna bu qədər ehtimam diqqət yetirməzdi. İza uqimatıssalat fela salata illa al-maftuba. İqama verildikdə fərz namazından başqa heç bir namaz qılınmaz. عن أبي هريرة عن النبي صلى الله عليه وسلم قال إذا أقيمت الصلاة فلا صلاة إلا المكتوبة أوري رضي الله عنه دنجل رواية تابع صلى الله عليه وسلم بلا بوير مشتر إقامة زمان وعن مالك مِنْ المحينة أن رسول الله صلى الله عليه وسلم Ra'a raculan wa qad salatu Rasulullah sallallahu nasu Rasulullah sallallahu sellem, à, subha arba'an subha arba'a Malik radıyallahu anh diyor ki Peygamber sallallahu aleyhi ve sellem ikame verdikten sonra bir nefer kişinin iki rekat namaz kıldığını gördü. Peygamber sallallahu aleyhi ve sellem namazını bitirdikdən sonra cemaət onun ətrafına toplaşdı və peyğəmbər həmin kişiyə dedi: "Süb namazını 4 rükat 4 qıl rükat qılırsanmı? Süb namazını 4 rükat qılırsanmı?" Fadilatu idraki takbiratil ihram ma'al imam. İmamla namaz qılarkən takbiratul ihrama yetişməyin fəziləti. عن انس قال قال رسول الله صلى الله عليه وسلم من صلى لله أربعين يوما في جماعه يدرك التكبيره الاولى كتب له براءتان براءه من النار وبراءه من النفاق انس بن مالك رضي الله عنه پیغمبرين صلى الله عليه وسلم böyle dediğini rivayet eder kim birinci tekbire yetişerek 40 gün cemaatle namaz kılarsa iki şeyden beraat kazanır cehennem ateşinden və münafiilikdən Mən cəə və qad faragəl imam. İmam namazı bitirdikdən sonra məscidə gələnlər عن سعيد بن مسيب قال حضر رجل رجلا من الأنصار الموت فقال إني محدثكم حديثا ما أحدثكموه إلا استحبابا سمعت رسول الله صلى الله عليه وسلم يقول إذا توضى أحدكم فأحسن الوضوء ثم خرج إلى الصلاة لم يرفع قدمه اليمنى إلا كتب الله له حسنة ولم يضع قدمه اليسرى إلا حتى الله عنه سيئة فليقرب أحدكم أو ليبعد فإن أتى المسجد فصلى في جماعة غفر له فإن أتى المسجد وقد صلوا بعضا وبقي بعض صلى ما أدرك وأتم ما بقي كان كذلك فإن أتى المسجد وقد صلوا فأتم الصلاة كان كذلك سعيد ابن المسيب Ə rahimeullah deyir ki, bir nəfər ansarlı ölüm ayağında olarkən belə dedi: "Mən sizə bir hədis danışacağam. Bunu yalnız savab qazanmaq üçün danışıram. Mən peyğəmbərin sallallahu alayhi və sallam belə dediyini eşitmişəm. Biriniz gözəl şəkildə dəstəmaz aldı, namaza gələrsə, o sağ ayağını qaldırmamış izzət və cəlalət sahibi Allah onun üçün bir savab yazar." Sol ayağını isə yerə qoymamış izrət rəcəlal sahibi Allah onun bir günahını silər. İstəyən evinni məscidə yaxın, istəyən də ə, uzaq etsin. Və ya xodda addımlarını istəyə yaxın və ya uzaq etsin. Əgər o məscidə gəlir, cemaatla namaz qılarsa günahları bağışlanır. Həmçinin cemaat namazının bir hissəsini qıldıqdan sonra gələr və yetişdiyi ə, yetişdiyini onlarla qılar qalanını isə tamamlayarsa deyilən savaba nail olar. Eləcə də eləcə də cemaat namazı bitirdikdən sonra məscidə gələr və namazı qılarsa yenə də deyilən savabı qazanar. وعن أبي هريرة قال قال النبي صلى الله عليه وسلم من توضأ فأحسن وضوءه، ثم راح فوجد الناس قد صلوا أعطاه الله مثل أجر من صلاها وحضرها لا ينقص ذلك من أجورهم شيئا أبو هريرة رضي الله عنه عنه صلى الله عليه وسلم جوزال دين رواد المسجدي يدا فجم Ə namazı bitirdiyini görərsə Allah ona cemaat namazı qılanların və orada iştirak edənlərin savabı kimi savab verər. Lakin bu onların savabını azaltmaz. Ad-duxul ma'al imam ala ayi hal in kan. İmamun hansı vəziyyətdə olmasına baxmadan dərhal imama qoşulmaq. Ali ibn, ibn qala, qala sellem, halin, Ali ibn Abi Talib ve Muaz ibn Jabal dedi, dedi Resulullah sallallahu aleyhi ve sellem: "Eğer biriniz namaza geldiğinde imam bir halde ise, imamın yaptığı gibi yapmalıdır." Ali ibn Abi Talib ve Muaz ibn Jabal radıyallahu anhum'dan gelen rivayette Peygamber sallallahu aleyhi ve sellem şöyle buyurmuştur: "Biriniz namaza geldiğinde imam hangi vaziyette ise, o da imamın vaziyetini alsın." متى يعتد بالركعة هانسي <coughs> هالدا ركعتن يتشمش سايلر عن أبي هريرة قال قال رسول الله صلى الله عليه وسلم إذا جئتم إلى الصلاة ونحن سجود فاسجدوا ولا <coughs> تعدوها شيئا ومن أدرك الركعة فقد أدرك الصلاة Əbū Hüreyra rəziyallahu anhu peyğəmbər sallallahu alayhi və sallam belə buyurmuşdur. Əbū Hüreyra rəziyallahu anhu gələn rivayətdə Allah Resul sallallahu alayhi və sallam belə buyurmuşdur. Biz səcdədə olarkən namaza gəlsəniz, siz də səcdə edin, amma bunu namazınızın hesabına salmayın. Kim rüküyə yetişərsə, o namaza, yaxud həmin rükətə yetişmiş sayılır. من ركع دون الصف سفشت ما مش ركعت عن ابي بكر انه انتهى الى النبي صلى الله عليه وسلم وهو راكع فركع قبل ان يصل الى الصف فذكر ذلك للنبي صلى الله عليه وسلم فقال زادك الله حرصا ولا تعد. ابو بكر رضي الله عنه داير كيف يغنبرني صلى الله عليه وسلم يانا Onun rüküdə olduğunu görüb səfətə çatmamış Şurkiyəy gedir. Sonra etdiyi bu hərəkət haqqında soruşur və Peyğəmbər sallallahu alayhi ve sellem ona deyir: "Allah sənin xeyir işlərə olan hərisliyini artırsın, amma bir daha belə etmə." An atain. Anhu sami' İbn Zubeyr al-minber yəqul: "Əgər sizdən biri məscidə daxil olsa və insanlar rükudursa, o rükə." hətta daxil olsa sonra rəka'a rəka'a hətə daxil olsa safda olanda bu sünnədir Ata ibn Abu Rəbah ibn Az-Zubeyrin minber üzərində belə dediyini eşitmişdir Biriniz məscidə daxil olduqda cemaatın rükuda olduğunu görərsə o da rükü etsin hətə içəri daxil olduqda rükü etsin sonra səfə daxil olana qədər həmin vəziyyətdə addımlasın həqiqətən bu sünnədir وعن زيد بن وهب قال خرجت مع عبد الله يعني ابن مسعود من داره الى المسجد فلما توسطنا المسجد ركع الامام فكبر عبد الله وركع وركعت معه ثم مشينا حتى انتهينا الى الصف حين رفع القوم رؤوسهم فلما قضى الامام الصلاه قمت وانا ارى اني لم ادرك فاخذ عبد الله بيدي واجلسني ثم قال انك قد ادركت Zeyd ibn Wahb deyir ki, bir dəfə Abdullah ibn Mesudla birlikdə onun evindən məscidə getdik. Biz məscidin ortasına çatdıqda imam rüküyə getdi və Abdullah da təkbir gətir rüku etdi. Mən də onunla bərabər rüku etdim. Sonra addımlayıb irəli getdik və cəmaət rükudan qalxanda biz səfə qoşulduq. İmam namazı bitirdikdə mən namazımın tamamlanmadığını düşünüb ayağa durdum. Abdullah əlimdən tutub məni oturtdu və dedi: "Sən namaza çatmısan." Məyüməru bihil imam min at-təxfif. İmamın namazı uzatmamaq əmr olunur. An Ebu Hurayra ki, Peygamber sallallahu aleyhi ve sellem dedi ki: "Eğer biriniz insanlara namaz kılarsa, zayıf, dik ve büyük olanları düşünerek kısaltılsın. Eğer kendi için namaz kılarsa, istediği kadar uzatsın." Ebu Hurayra radıyallahu anı Peygamber sallallahu aleyhi ve sellem'in böyle dediğini rivayet eder. Cemaate namaz kıldırırken çok uzatmayın. Çünkü onların arasında zayıflar, hastalar ve yaşlılar var. إطالة الإمام الركعة الأولى إماماً birinci ركعة uzatması. أن أبي سعيد قال لقد كانت صلاة الظهر تقام فيذهب ذاهب إلى الباقية فيقضي حاجته ثم يتوضأ ثُمَّ يَأْتِي وَرَسُولُ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ فِي الرَّكْعَةِ الأُولَى مِمَّا يُطَوِّلُهَا أَبُو سَعِيدٍ رَضِيَ اللَّهُ عَنْهُ يَقُولُ أَنَّ ظُهْرَ نَمَازُهُ بَاشْلَيَانْدَا بİR KİMSƏ BƏQİYYƏ GƏDİB ÖZ EHTİYACINI GÖRƏR SONRA DƏSTƏMĀZ ALIB GƏLƏR VƏ PEYĞAMBƏRİN SALLALLAHU ALAYHI VESSALLAMİN HƏLƏ 1-Cİ RÜKƏƏTİ QILDIĞINI GÖRƏRDİ ÇÜNKİ PEYĞAMBƏR SALLALLAHU ALAYHI VESSALLAM BU RÜKƏƏTİ UZADARDI وجوب متابعة الإمام وحرمة مسابقته إمام طابو المخ واجب ونسى هرمدر. عن أنس أن النبي صلى الله عليه وسلم قال إنما جعل الإمام ليتم به فإذا كبر فكبر وإذا سجد فسجد وإذا رفع فرفع. أنس رضي الله عنه غنبلة صلى الله عليه وسلم بلدة رواتب. إمامة tabe olun imam tabe olunma için tayin edilmiştir. O tekbir etse siz de tekbir edin. O secde etse siz de secde edin. O duranda siz de durun. Ve Hureyre hurayra'ya nabiye sallallahu aleyhi ve sellem ama ahadukum peygamberin sallallahu aleyhi ve sellem böyle dediğini rivayet eder. Başını imamdan öncə qaldıran şəxs qorxmurmu ki Allah onun başını uzunqulaq başına yaxud surətini uzunqulaq surətinə çevirər. Mən əhəqqü bil-imama. إمام دايما كم الله عن ابي مسعود الانصاري قال قال رسول الله صلى الله عليه وسلم يؤم القوم اقراهم لكتاب الله فان كانوا في القراءه سواء فاعلمهم بالسنه فان كانوا في السنه سواء فاقدمهم هجره فان كانوا في الهجره سواء فاقدمهم سلما ولا يأمن الرجل الرجل ve la yemmen er-racul er-racula fi sultanihi ve la yaq'ud fi beyti Abu el-Ansar radıyallahu anh peygamberin sallallahu aleyhi ve sellemin böyle dediğini rivayet eder. Cemaata Allah'ın kitabını daha Çox bilən şəxs imamlıq etsin. Əgər Quran ə, bilikləri eyni səviyyədə olsa, onda sünnəni daha çox bilən imam dayansın. Əgər sünnə biliklərində eyni olsalar, onda daha öncə hicrət edən imam dayansın. Əgər bunda da bərabər olsalar, onda İslamı daha öncə qəbul edən ə, imam dayansın.

Bu hadis əsasən ev sahibi və təyin olunmuş imam və bu kimi digər insanlar imam dayanmağa daha layiqdirlər. Yalnız onlar icazə versələr başqalar imam dayana bilərlər. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə demişdir: "Heç kəs başqasının sahib olduğu yerdə ona imamlıq etməsin." İmamətus Sabi uşağın إمام ضيا ماسة عن عمرو بن سلمة قال لما كانت وقعة أهل الفتح بادر كل قوم بإسلامهم وبدر أبي قومي بإسلامي فلما قادم قال جئتكم والله من عند النبي صلى الله عليه وسلم حقا فقال صلوا صلاة كذا في حين كذا وصلوا صلاة كذا في حين كذا فإذا حضرت الصلاة فليؤذن أحدكم وليؤمكم أكثركم قرآنا فنظروا فلم يكن أحد أكثر قرآنا مني لما كنت أتلقى من الركبان فقدموني بين أيديهم وأنا ابن ست أو سبع سنين Əmr ibn Səlem rəziyallahu nə deyir ki, fəth hadisəsi baş verəndə hər bir dəstə İslamı qəbul etmələri haqqında xəbəri öz tayfasına çatdırırdı. Atam da bizim tayfamıza İslamı qəbul etmələri haqqında xəbəri gətirdi və dedi: "Allah and olsun, mən peyğəmbərin sallallahu əleyhi və səlləm yanından haqq ədaləti ə ilə gəlmişəm. O dedi, filan vaxt, filan namazı, filan vaxt içə filan namazı qılın. Namazın vaxtı daxil olanda biriniz əzan versin və Qur'anı daha çox bilən sizə imanlıq etsin. Onlar öz aralarında məndən başqa heç kəsin Qur'anı çox bildiyini tapmadılar, çünki mən karvanların qarşısına çox çıxırdım. Onlar məni imam təyin etdilər. E, yəni onlardan öyrənirdim o karvanlar gəldiyi zaman Onların bildiklərindən mən də öyrənirdim. Onlar mənə imam təyin etdilər və o vaxt mənim 6 və ya 7 yaşım var idi iqtida' al-muftarid bil-mutanaffil wa aksuhu fard namazı qılanın nafilə qılana nafilə qılanın isə fərz qılana qoşulması ancə birr enne muaz ibn cəbəl kana yəsəlli ma'an-nabiy sallallahu alayhi və sallam thumma yərci' fə ya ummu qawmih Cabir radıyallahu anh diyor ki Muaz ibni Cebel peygamberle sallallahu aleyhi ve sellemle birlikte namaz kılır ve sonra gelip öz tayfasına namaz kıldırırdı. Ve an yazibdir minel esved ennehu salle ma rasulillahi sallallahu aleyhi ve selleme ve huve gulamun şabbun felemme salle iza raculani lem yusalliye fi nahiyetil mescid fedea bihime. فجيء بهما ترعد فرائصهما فقال ما منعكما أن تصلي معنا قال قد صلينا في رحالنا فقال لا تفعلوا إذا صلى أحدكم في رحله ثم أدرك الإمام ولم يصلي فليصلي معه فإنها له نافلة يزيد بن الأسود Cavan oğlan ikən Peyğəmbərə sallallahu aleyhi və səlləmlə birlikdə namaz qıldığını deyir. O namazı bitirdikdən sonra məscidin bir kənarında iki nəfərin namaz qılmadığını gördü və onların onları çağırdırdı. Onları gətirəndə onlar titrəyirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləm sizə bizimlə bərabər namaz qılmağa nə mane oldu deyə soruşdu. Onlar Biz namazı evimizdə qılmışdıq deyə cavab verdilər. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Bir də belə etməyə kim namazı evində qılsa və sonra gəlib imamın namazı namazı qılmadığını görsə, onunla namaza qoşulsun." Yəni də cemaat namazına çat çatarsa, imama yetişərsə, namaza qoşulsun. Belə ki, onun bu namazı nafilə sayılır. Yani evinde kılmış olsa böyle sonra yine cemaat namazına çatarsa cemaatlıkla yine kılsın. E, onun bu namazı nafile sayılır. İktidavul muqim bil musafir ve aksuhu. Yerli adamın misafirin, misafirin ise yerli adamın arkasında namaz kılması. Ayni i̇bn Ömer dedi ki, Ömer (r.a.) Mekke ehlinin zührü namazını kıldırdı ve ikinci rük'atdan sonra selam verdi ve dedi: Ey Mekke cemaati, biz yolcularız, siz namazınızı tamamlayın. Əgər musafir məskun olanı tamamlasa. Musafir yerli adamın arxasında namaz qılarsa, o da namazı tam qılmalıdır. Ən Musa ibn Selamə el-Hudali qala: "Səəltü ibn Abbas-ı keyfə usəlli izə kuntu bə Məkkə tə, izə lam usəlli məal imam?" Fə qala: e, "Rəkaətəyni sunnətu Əbil Qasim." Musa ibn Selamə el-Huzeli deyir ki, mən İbn Abbasdan radiyallahu anhu soruşdum. Radiyallahu anhu-dan soruşdum. Mən Məkkədə olarkən imamla namaz qılmasam özüm necə qılım? O dedi, 2 rükat qıl. Bu Əbul Qasimin sünnəsidir sallallahu alayhi və sallam. Wa ana bi majlis qala qult İbn Umar el-musafir yudriku rak'atayn min salatil qawm, ya'ni al-muqimin etujzihi rük'atani aw yusalli bi salatihim fadhahika wa qala yusalli bi salatihim Abu Mujlad izher ki men İbn Ömara radiyallahu anhü dedi musafir yerli cemaatin namazının 2 rük'ətini yetişirsə bu 2 rük'ət onun üçün kifayət edər yoxsa yerli cemaatin qıldığı qədər qılmalıdır İbn Ömər gülümsədi və dedi yerli cemaatin qıldığı qədər qılmalıdır حلالك <سؤال> مملك فايات لانير الله <سؤال> تعالى <سؤال> اشتيب يا خسرت ابو الله وصلى الله على نبينا محمد وعلى اله وصحبه وسلم